Türkiyədə xəstəxanaya yerləşdirilən aktrisa Pərvin Abıyeva səhhəti ilə bağlı açıqlama yayıb. O, əməliyyat olunduğunu bildirib. Əslində, sevmirəm özümü aciz göstərməyi, amma bundan əvvəl xəstəxanadan olan paylaşımı sırf bəzi illərin rəfiqələri, illərin dostlarını yoxlamaq üçün bölüşdüm. Düşündüm ki, bəlkə də xəbərləri yoxdur, görüb şəfa diləyərlər. Amma yox, ay sizi saxta rəfiqələr, dostlar. Onu da qeyd edim ki, heç bir plastik əməliyyat yoxdur. Mədə qida borusu əməliyyatıdır. Allaha çox şükür ki, bunu da geridə qoydum. Amma siz heç vaxt məni təəccübləndirməmisiniz. Mənim gözəl rəfiqələrim.